Daşınmaz əmlakın qeydiyyatı sahəsində sosial layihələrdən olan kütləvi çıxarış kampaniyası bu dəfə cəbhə bölgəsində yaşayan sakinlərə xidmət göstərib. Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən növbəti kampaniyanın ünvanı Ağdam rayonunun Qaradağlı, Əfətli, Çəmənli və Sacalı kəndləri olub. Qeydiyyat xidmətlərinin birbaşa olaraq cəbhə bölgələrində göstərilməsi sakinlərin əlavə ünvana getmədən rahatlıqla əmlaklarına dair sənəd əldə etməsinə imkan yaradıb. Günləri daşınmaz əmlakın bağlı burada bu qurum burada cəmaatımızı qəbul eləyir, sənədləri verirlər. Bundan əvvəl də pay torpaqlarına olan pilot layihə çərçivəsində gəlib yığıbla sənədləri təqdim eləyib veriblər. Çox razıyıq. Bu cəbhə bölgəsində təmas xəttində belə dövlət qurumlarının gəlib vətəndaşların qəbul eləməsi, vaxt içinə yol vermədən adamların torpaqların, əmlakların sənədləşdirilməsi, verməsi çox yaxşı haldır. Çox sağ olun. Çox razıyıq. Rayonun həmin kəndlərindən olan 220-yə yaxın sakininə qeydiyyatla bağlı xidmət göstərilib. Vətəndaşlar arasında Qarabağ müharibəsi veteranı, qaziləri, şəhid ailələri olub. Qaradağlı kəndindən 75 ailə, Əfətlidən 60, Çəmənlidən 50, Sarcaldan isə 35 ailə xidmətlərdən yararlanıblar. Onlardan 100-ə yaxın sakinə birbaşa yaşadıqları ərazilərdə əmlaklarına dair çıxarışlar təqdim olub. Quliyev Çingiz, kimin sənədləri ilə gəlmişdim bura? Bu günləri gəldim. Sənədlərim burada rahat. Dövlət nümayəndələri gəlib bizim sənədlərimizi evimizin içində, rayonumuzda heç bir əziyyət çəkmədən, xərc çəkmədən bizim sənədlərimizi bizə verdilər. Cəbhəz gövləsində bu işlər bizim üçün çox böyük hörmətdir bizim. Verilən çıxarışlar əsasən fərdi yaşayış evlərini, pay torpaqlarını, həyətyani torpaqları əhatə edib. Kampaniya çərçivəsində bir neçə Qarabağ müharibəsi əlilərinin, şəhid ailələrinin birbaşa evlərində qeydiyyat xidmətləri göstərilib. Onların bəzilərinə əmlaklarına dair çıxarışlar təqdim olunub. Bəzilərindən isə ilkin hüquq müəyyənedici sənədləri qəbul edilib. Çıxarışlar verilməmişdən öncə komitə əməkdaşları tərəfindən mobil ofislər vasitəsilə yerindəcə ilkin sənədlər toplanıb. Xüsusi qurğular vasitəsilə mühəndislik işləri həyata keçirilib. Belə ki, əmlakın müayinəsi, çöl ölçmə işləri aparılıb, texniki plan ölçüləri müəyyənləşdirilib. Xanlar Metiyev, Şamxal Cavloğlu, OTV.